Xəbər verdiyimiz kimi, şəxsi istehlak üçün Azərbaycana gətirilən mobil cihazların qeydiyyata alınmasına dövlət rüsumu artırılıb. Təsdiq olunan rüsum məbləğlərinə görə yeni qiymət 30 manatdan 150 manata qədər təşkil edir. İndiyə də telefonların bu məbləği 5 manat idi. Bəs rüsumun artırılması ölkəyə gətirilən mobil telefonların sayına, satış qiymətinə və yaxud alıcı qabiliyyətinə necə təsir eləyəcək? Bunu araşdırmışıq, izləyək. Bizim adamlar çox gəlir Bakıya. Burada gəlirlər ildə 2 dəfə, 3 dəfə. Ya o telefon bir ay işlədə bilərsən, bağlanır bəlkə ola bilər. Ondan sonra qeydiyyata keçirtməlisən. Və bizə heç sərf eləmir də, çox buldu. Mehdi Ənvər deyir ki, Bakıya 6 ay əvvəlki gəlişində mobil telefonunu 5 manata qeydiyyatdan keçirib. Bu dəfə həmin telefon üçün 150 manat, xanımının bir qədər aşağı sinifdən olan telefonu üçün 30 manat qeydiyyat rüsumu tələb olunub. Mehdi kimi İrandan və digər yaxın ölkələrdən Azərbaycana mütəmadi səfər edən insanlar çoxdur. Elə xaricdə sərfəli qiymətə rast gəldiyi mobil telefonu şəxsi istifadəsi üçün alıb ölkəyə gətirən, yaxud onlayn alış-veriş saytları vasitəsilə sərfəli qiymətə mobil telefon sifariş verən vətəndaşlarımız da az deyil. Yeni rüsum məbləğini nəzərə aldıqda sərfəli qiymət anlayışı aradan qalxmış olur. Yeni məbləğin daxili bazara təsiri, telefon mağazalarında qiymət artımının yaşanıb-yaşanmayacağı çoxlarına maraqlıdır. Foto-video kamerası, həmçinin internetə çıxışı olmayan mobil telefonların qeydiyyatı üçün dövlət rüsumu 20 manat təyin edilib. Söhbət bu cür telefonlardan gedir və hazırda bu telefonun satış qiymətini 27 manat görürük. Belə çıxır ki, yeni dövlət rüsumu ilə bu cür telefonların satış qiyməti 47 manata qədər yüksələcək. Amma xeyr, çünki həmin təyin olunan yeni rüsumlar şəxsi istehlak üçün fərdi şəxslər tərəfindən gətirilən telefonlara tətbiq olunur. Bu telefonlar isə ölkəyə firmalar tərəfindən daxil edilir. Satıcılar yeni rüsumun mağazalardan çox alıcılara təsir edəcəyini deyirlər. Bizim kimi mağazalara demək olar ki, elə böyük təsiri yoxdur. Çünki belə deyək də, əvvəl məsəl üçün mən satırdım bir telefonu 269 manat, amma bəzi yerlərdə ucuz satırdılar deyə, məndə vəbşə satış az idi. Alıcıya bu barədə sərf eləmir. Məsəl üçün 200 manat telefona güc satır alınmağa, amma ki, ucuya Azərbaycan gəlib çıxanda qiymət qalxmış qiymət olacaq. İnformasiya texnologiyaları üzrə ekspert Osman Gündüz qərarın sırf şəxsi istehlak adı ilə gətirilən telefonların satışa çıxarılması hallarının qarşısını almaq məqsəddaşıdığını deyir. Bəzən şəxsi məqsədlər üçün gətirən insanlar telefonun məsələn, satılmasını da həyata keçirənlər olur. Deyək ki, bir mindən birisi. Və bu da bu şirkətlər iddialıdırlar ki, bu cür deyək ki, şəxsi məqsədlər üçün gətirilən telefonun satılması da bunların bazarına təsir edir. 5-10 nəfər burada deyək ki, hansı qurumların nəzarətindən kənarda bizneslə məşğul ola bilirlərsə, 100 minlərdən insanlar bunların güzdasına getməlidir. Xaricdən fiziki şəxslərin gətirdiyi mobil telefonlar üçün qeydiyyat rüsumu belədir. Bazar qiyməti 100 Amerika Birləşmiş Ştatları dollarına qədər olduqda 30 manat, 100-200 dollar arası 50 manat, 200 dollardan 400 dollara qədər olan telefonlar üçün 60 manat, 400-700 dollarlıq telefonlara 70 manat, 700-1000 dollar arası olduqda 100 manat, 1000 dollardan yuxarı telefonlar üçün isə 150 manat göstərilir. Nəriman Hüseynzadə, Zaur Naibov, Bakı.